Soqarın Azər Kimya İstehsalat Birliyinin etilen polietilen zavodunda EP300 qurğusunda aparılan ve artık yekun fazasında olan modernizasiya ve yeniden qurma işleri süratle devam etdirilir. Soqar Prezidenti Rövlən Qabdullayev zavodda aparılan əsaslı təmir işlerinin geçişiyle yerinde tanış olub, öz tapşırıqlarını verib. Modernizasiya ve yeniden qurma layihaları başa çatdıqdan sonra Azər Kimya İstehsalat Birliyində əsas məhsullar üzrə faktiki istehsal 2 dəfə, bəzi məhsullar üzrə isə 3 dəfə artacaq. Zavodun istismar dövrü ən azı 20 il uzadılacaq, mövcud qurğuların etibarlılığı və səmərəliliyi artırılacaq və müasir standartlara cavab verən yüksək keyfiyyətli və rəqabətə davamlı məhsulların istehsalı üçün təminat yaranacaq. Hazırda layihə üzrə işlərin 65% icra olunub və onun tam olaraq 2021-ci ilin 2-ci rübündə yekunlaşması nəzərdə tutulub. Yılmar Məmmədli, Baku TV.